Salam, kanalıma hoş geldiniz. Bugün hem rengi, hem lezzeti güzel olan umaç halvası hazırlayacağım. Sizler de benim kimi hem görüntüsü, hem lezzeti güzel olan umaç halvası hazırlamak istəyirsinizsə, videomu sona kadar izleyin. Mən herkesin hazırlayabileceği çok asan bir resep vereceğim. Dərin ləyənin içərisinə 3 stəkan unu ələyirəm. Nənələrimizdən eşitmişik, halallıq üçün üzərinə azacıq duz səpirəm. Bir stəkandan 2 barmaq aşağı soyuq su götürürük. Suyu az-az unun üzərinə çiləyib, əlimizlə qarışdırıb, umac halına gələnə qədər umac hazırlayırıq. Yəni, unu əlimizdə ovuşduraraq belə gözəl umac hazırlayırıq. Hazırladığım halvanın daha gözəl görünməsi üçün hazırladığım umacı aş süzənindən keçirirəm. Aş süzənindən keçirdikcə aş süzənin içərisində qalmış iri umacları yenidən əlimizlə ovuşduraraq xırdalayıb, tam hamısını aş süzənindən keçənə qədər keçirirəm. Hazırladığınız halvanın daha gözəl alınmasını istəyirsinizsə, üzərində şirniyyatlar üçün yazılmış unlardan istifadə edin. Artıq bütün umacı aş süzənindən keçirirəm. Və belə gözəl narın umac əldə edirəm. Hazırladığımız bu umacı axşamdan çay dəsmalının üzərinə sərib qurudub, səhər də bişirə bilərsiniz. Kiçik şirəsinin hazırlanmasına, qazanın içərisinə 3 stəkan şəkər tozu əlavə edirəm. Şəkər tozunun üzərinə 2 stəkan dolu, 1 stəkan da 2 barmaq aşağı soyuq su əlavə edib odun üzərinə qoyub qaynadıram. Odun üzərinə qoyduğum ləyənin içərisinə 1 stəkan dolu, 1 stəkandan da 2 barmaq aşağı kərə yağı əlavə edirəm. Hazırladığım umacı kərə yağının içərisinə tökürəm və dayanmadan qarışdıraraq umacı yağda qızardıram. Bu arada odun üzərində qaynayan şirəni yaddan çıxartmıram. Qaynamış, hazır olmuş şirənin üzərinə yarım çay qaşığı sarı kök əlavə edib qarışdırıb odun üzərindən götürürəm. Yenidən umacın tam qızarması üçün dayanmadan qarışdırıram. Artıq gördüyünüz kimi umacımız hazır olmağa başlayıbdır. Artıq rəngini dəyişibdir. Halvamızın hazır olub olmamağını tez-tez yoxlayırıq. Yəni bir rəngi var ki, onu tutmaq üçün tez-tez şirədən azacıq halvadan götürüb üzərinə şirə əlavə edirik. Rənginə baxırıq, yəni istədiyimiz rəngə çatana qədər bu şəkildə yoxlayırıq. Artıq mən üçüncü dəfə yoxlayandan sonra istədiyim rəngi alındığı üçün, yəni umacım qızarıb istədiyi rəngə çatdığı üçün şirəni az-az umaca əlavə edib qarışdırıram. Xatırladıram ki, halvanın şirəsi isti olmalıdır. Şirəni bir dəfəlik əlavə etməyin, az-az əlavə edib qarışdırın ki, umac topalanıb, içərisində düyünlənib qalmasın. 5 dəqiqə davam odun üzərində qarışdırıb, odun üzərindən götürürük. Halvamız hazır olduğu üçün servis edirəm. Əgər videomu bəyəndinizsə, kanalıma abunə olub, videolarımı izləyib, bəyənib, yorum yazmağı unutmayın.